Xəbər verdiyimiz kimi müğənnə Aysun İsmailova nişanlısıyla birlikdə Azərbaycana gəlib. Aysun İsmailova Gəncədə istirahətdə olan video və fotolarını sosial media hesabında paylaşıb. Biz də sizlər üçün yepyeni fotoları hazırlamışıq və sizlərə təqdim edirik. Videonu bəyənib kanalımıza abunə olmağı unutmayın. Çikku! Hello! Oh, oh, oh. Tek seni aldım, apardım dünyamı uzaklarına. Ellerinden hepini duymadan ölmem sandım. Bu sefer yine sinifte kaldım, atarsız bir durumu uzaklarına.